İkinci Book Trailer Festivali. Kitabı tanıdın, kitabla tanınan. Biz xarabe tehliyik, meyxanelerden çıxmışıq. Badeler nuş etmişik, peymanelerden çıxmışıq. Ateşi gemden ne qorxaq kim, semender xislətik. Şemler yandırmışıq, pervanelerden çıxmışıq. Pirimiz piri muğandır, xadimi meyxanəyik. Rindlər zövqün görüb, divanələrdən çıxmışıq. İndi biz ikrah edib meydan, nəzərdən düşmüşük. Yoxsa min min məclisi məstanələrdən çıxmışıq. Gah öpüb yarın ayağın, gah dolanlıq başına. Biz pərişan zülflər tək şanələrdən çıxmışıq. Bir şuanın zərrəsindədir, fəqət rəng özgədir. Deyrilərdən, məscidi viranələrdən çıxmışıq. Qədr-ü qiymətsiz bizi zənn etmə, vahid, arif ol. Pirbaha gəncinəyik, viranələrdən çıxmışıq.